Uzaq sahillərdə filmində Partizan mahnısının sözlərinə heç fikir vermisiniz? Gəlin izləyək. Partizanlar Avropadan gelir daha, bizim yeri düşmez saldır tantağa. Bu mahnı mənim uşaqlıqdan bəri ən sevdiyim işlərdən biridir. Ancaq sözlərinə heç fikir verməmişdim. Oxunuş tərzi fərqli olduğu üçün ilk hissəni anlamaq çətindir. Partizanlar para geri alar, bizim yeri düşmən salıb tapdağa deyilir. Hansısa sözdə səhvlik ola bilər, çünki tam aydın eşidilmir. Ondan sonra deyilən bütün sözlər isə aydındır. Bizim günəş, bizim dağlar, bizim dəniz, qurtararıq əsirlikdən sizi biz. Növbəti bənddə isə partizanlar, biz hazırıq döyüşə. Qoy düşmənlər eşitməsin, bu nəğməni söyləriz biz həmişə. Sözlər məhz bu cürdür. Partizanlar, biz hazırız dövüşe. Koy düşmənlər eşitməsin, bu nəğməni söyleriz biz həmişə. Mahnının bəstəkarı Qara Qarayev, sözlərin müəllifi isə Yevgeni Dolmatovskidir. Bəs bu filmdən hansı ifadə yadınızda qalıb?